Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Türkiye qırıcıları PKK terrorçularının mövqeyinə zərbələr endirib. Oxu24.com haber verir ki, bu barədə Türkiye Milli Müdafiə Nazirliyi məlumat yayıb. İraqın şimalındakı qara bölgəsində təxribata cəhd göstərən 4 PKK terrorçusu havada endirilən zərbələr nəticəsində məhv edilib, məlumatda bildirilib. Rusiya Müdafiə Nazirliyinin Beynəlxalq Mina Əleyhinə Mərkəzinin hərbi qulluqçuları Qarabağdakı Rusiya sülhməramlarının məsuliyyət zonasında yerləşən ərazini minalardan təmizləməyə davam edirlər. Oxu24.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Uran 6 çox funksiyalı texniki kompleksin köməyi ilə Xocalıda yerləşən yaşayış məntəqəsinin 8 hektara yaxın ərazisi qısa müddətdə təmizlənib. Ümumilikdə 38 hektardan çox ərazi, təxminən 12 kilometrli yol, 100-dən çox ev və sosial obyekt minalardan təmizlənib. 1100-ə yaxın partlayıcı sursat aşkarlanaraq zərərsizləşdirilib. Dağlıq Qarabağ məsələsində millətimizə yaraşan xarakter ortaya qoyduq. Ermənilər Azərbaycan torpaqlarına hücum etdikləri zaman bütün qəlbimiz və imkanlarımızla qardaşlarımızın köməyinə qaçdıq. Yeni Sabah az xəbər verir ki, Haber Global'ın məlumatına görə bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Ortaq tarix, mədəniyyət, inanc və dil birliyimiz nəyi tələb edirdisə, onu da edərək Dağlıq Qarabağ və işğal altındakı digər Azərbaycan torpaqlarının azadlığa qovuşmasına töhfə verdik. Dağlıq Qarabağdakı mövqeyi ilə Türkiyə, eyni zamanda CHP-nin Boraltan faciəsində millətimizə yaşatdığı xəcalətdən qurtuldu. Azərbaycanlı qardaşlarımızın mübarizələri nəticəsində həmd olsun, bugün Qarabağ səmasını artıq bez parçaları deyil, hilal və ulduz bəziyir. Azərbaycan bayrağı şəhidlərimizin qəhrəmanlığının timsalı kimi qürurla Dağlıq Qarabağda dalğalanır. İnşallah Naxçıvanla Azərbaycan arasında əlaqəni təmin edəcək dəhlizin açılması ilə artıq qardaşlarımızla birbaşa quru əlaqəsində də sahib olacağıq. 30 illik işğaldan sonra Azərbaycan öz torpaqlarına qovuşmağın haqlı sevincini yaşayır. Qarabağda qazanılan zəfər həm beynəlxalq hüquq, həm diplomatiya, həm də hərbi baxımdan Azərbaycana anasının ağ südü kimi halaldır. Bir daha vurğulamaq istəyirəm ki, Azərbaycan heç kimin torpağına əl uzatmayıb, heç kimə hücum etməyib, BMT və ATƏT qərarlarına baxmayaraq 30 il işğalda saxlanılan torpaqlarını azad edib. Bunu da ermənilər kimi dinc əhali və məskunlaşma ərazilərini hədəf alaraq deyil, hüquq çərçivəsində qalaraq yerinə yetirib. Belə olan halda Minsk qrupunun həmsədri Fransanın parlamentində qəbul edilən qalmaqaldan əlavə tam bir fəlakətdir. Qardaşım İlham Əliyevin dediyi kimi, Fransa əgər erməniləri bu qədər çox sevirsə, öz torpaqlarından Marseli onlara verə bilər. Ancaq heç bir dövlətin digərinin suveren hüquqlarına bu şəkildə alçaqcasına hücum etməyə haqqı yoxdur. Suriyadan Liviyaya qədər hər yerdə bənzər yanaşma göstərən Fransa bu qərarı ilə artıq həllin deyil, problemin bir parçası olduğunu, heç bir yerdə obyektiv yanaşma ilə fəaliyyət göstərə bilməyəcəyini sübuta yetirib, deyə Erdoğan bildirib. Zəngəzur bölgəsinin şəhər və icmalarının rəhbərləri Ağsaqqallar Şurasının üzvləri Başnazir Nikol Paşinyan və hökumətin istefasını tələb ediblər. Yeni Sabah az xəbər verir ki, bu barədə sözü gedən qurumların yaydıqları bəyanatda bildirilib. Müraciətdə deyilir ki, Ermənistan fəlakət içindədir, Zəngəzur təhlükə altındadır. Sunik üçün bu tali yüklü günlərdə çoxsaylı suallar cavabsız və həll olunmamış qalır. Bir sıra mübahisəli sərhəd məsələləri var. İcma rəhbərləri müraciətlərində Ermənistanın Zəngəzurun itirilməsi təhlükəsi qarşısında qaldığını iddia edirlər.
Qarabağ savaşında məğlub olduq. Minlərlə qurban, itkin düşmüş şəxs, çoxsaylı iqtisadi və humanitar problemlər var ki, onların həlli bizim çiyinlərimizə düşür. Azərbaycan Sunikin qapılarına çatıb. İndi ən vacib vəzifəmiz Suniki qorumaqdır. Hər dəqiqə vacibdir. Nəticələr geri dönməz ola bilər. Bu vəziyyətdə bizi təhdid edən fəlakəti mövcud hakimiyyətlə aradan qaldırmağın mümkün olmadığını hər gün görürük və bu səbəbdən Nikol Paşinyan və hökumətin istefasını tələb edirik. Söhbət siyasi spekulyasiyalardan deyil, vətəni xilas etməkdən gedir. Sabahın çox gec ola biləcəyini başa düşürük. Şəhid gizirimiz Şəhriyar İsaoğlu Əsgərovun yaxınları o şəhid olandan sonra əşyalar arasından sevgilisinə yazdığı məktubu aşkar ediblər. Yeni Sabah az xəbər verir ki, məktubda şəhidimizin adını açıqlamadığı sevdiyi qıza xoşbəxtlik arzuluyor və cənnətdə görüşmək arzusu ilə ondan ayrıldığını yazır. Şəhid gizirimizin nakam sevgi məktubunu təqdim edirik. Bu məktub sənə gəlib çatanda ağlama. Sənə söz vermişdim ki, gələcəm, amma məni bağışla. Bu sözləri mən başqa birinə yazdırmışam, çünki özüm göndərə bilməyəcəm. Səni incitdiyim üçün məni bağışla, duman gözlüm. Mənə söz vermişdin ki, ağlamayacaqsan. Bax, ağlama. Özünə həyat qur, xoşbəxt yaşa, bizim sevgimiz yarımçıq qaldı. Əsas odur ki, vətən sağ olsun, haqqını halal et. Əslində yazılası çox söz var idi, amma mənim vaxtım yoxdur. Səni çox istəyirəm, çox da sevirəm. Arzum var idi ki, səni anama gəlin edəcəm, amma qismət olmadı. Əlvida sevdiyim, qismət olsa cənnətdə görüşərik. Mütləq məzarıma gələrsən, səni çox sevən Şəhriyarım. Ermənistan müxalifəti baş nazir Nikol Paşinyana istefaya getmək üçün dekabrın 8-nə qədər vaxt verib. Yeni Sabah az xəbər verir ki, bu barədə Ermənistan mətbuatında məlumat verilib. Biz çərşənbə axşamı 8 dekabr saat 12:00-a qədər vaxt veririk ki, Nikol Paşinyan öz komandası ilə bu məsələni müzakirə etsin və istefaya getsin. Əks təqdirdə Ermənistanın bütün ərazisində vətəndaş şitayətsizliyi aksiyalarına başlanılacaq deyə Daşnaksyonun rəsmisi İşxan Sagatelyan bugün Paşinyanın iqamətgahı qarşısında keçirilən mitingdə deyib. Nikol, bu sənin hökumət bağında son saatlarındır, Sagatelyan qeyd edib. Ölkədə yaranmış sanitar-epidemioloji vəziyyəti nəzərə alaraq, Nazirlər Kabineti yanında operativ qərargah bəzi şəhər və rayonlarda sərtləşdirilmiş xüsusi karantin rejiminin müddətinin uzadılmasına dair qərar qəbul edib. Yeni Sabah az xəbər verir ki, buna uyğun olaraq Nazirlər Kabineti xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə 336 nömrəli qərarda müvafiq dəyişiklik edib. Dəyişikliyə əsasən Şəki, Lənkəran şəhərlərinin Qax, Sagatala, Biləsuvar, Cəlilabad, Masallı, İsmayıllı, Quba, Xaçmaz rayonlarının inzibati ərazisində qərarın 2 nömrəli əlavəsində nəzərdə tutulan sahələr istisna olmaqla digər sahələrdə və istiqamətlərdə fəaliyyətin dayandırılmasının müddəti 2020-ci il dekabrın 14-də saat 6:00-ədək uzadılır. Qələbəmizin əldə edilməsinə görə şəhidlərimizə borcluyuq. Artıq Azərbaycan üçün yeni mərhələ başlayır. Bu mərhələdə şəhid ailələrinin və eləcə də qazilərimizin sosial təminatının daha da gücləndirilməsi əsas prioritetlərdən olacaq. Yeni Sabah az xəbər verir ki, bu sözləri millət vəkili Vüqar Bayramov deyib. O bildirib ki, hazırda şəhid ailələrinin sosial təminatının gücləndirilməsi üçün 20 istiqamət üzrə birbaşa ödənişlər və güzəştlər həyata keçirilir. Bura şəhid ailələrinə 11 min manatlıq sığorta ödənişi Dən başlayan şəhid ailələrinə xərclənən vəsaitin müvafiq mərkəzi və yerli büdcələr, pensiya və müavinətlərə çəkilən xərclərin isə Dövlət Sosial Müdafiə Fondu və Dövlət Büdcəsi hesabına yalnız nağdsız qaydada ödənilməsinə dək müxtəlif tədbirlər aiddir. Yeni mərhələdə şəhid ailələrinin üzvləri və qazilərimizin işlə təmin olunması da sosial siyasətin əsas hədəflərindəndir. Özünəməşğulluq və digər sosial proqramlarda şəhid ailələrinin üzvləri və qazilərimizə üstünlük veriləcək. Quotalar artırılacaq.
Məşğulluğa yönəlik sosial proqramlarda şəhid ailələrinin üzvləri və qazilərimizin iştirakının daha da genişləndirilməsi üçün həmin vətəndaşlarımıza xüsusi güzəşli kateqoriya olaraq ayrıca qeyd edilməsi məqsədə uyğundur. Bütövlükdə ölkəmiz üçün başlayan yeni mərhələdə şəhid ailələrinin üzvləri və qazilərimiz üçün dövlət proqramları ilə yanaşı fərqli ictimai təşkilatların reallaşdırdığı layihələrin də genişləndirilməsinə ehtiyac var. Bu, hər birimizdən xüsusi diqqət və qayğı tələb edir. Hazırda Rusiya ilə Türkiyə arasında monitoring mərkəzinin təşkili ilə bağlı danışıqlar prosesi başa çatmaqdadır. Azərbaycanla razılaşdırılmaqla mərkəzin yeri müəyyənləşdirildi. Ağdam, Baku VS qəzetəsi istinadən xəbər verir ki, Ağdamdan bir qrup Türk zabiti pilotsuz təyyarələrin köməyi ilə Rusiya, Azərbaycan və Türkiyənin üçtərəfli bəyannaməsinin şərtlərini yerinə yetirilməsini izləyəcək. Monitoring əsas erməni əhalisinin yaşayış yerləri üzərində aparılacaq. Azərbaycan ordusu Qarabağı 30 ildir davam edən Ermənistan işğalından yerli və milli silah sistemlərimizin də köməyi ilə 44 gündə xilas edib. Baku Beys APS Sinaydan xəbər verir ki, bu sözləri Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyənin ilk milli helikopter mühərriki TİTS-1400'ün test sınaqlarının uğurla keçməsi ilə bağlı təşkil edilən açılış mərasimində deyib. Hulusi Akar deyib ki, Türkiyə Silahlı Qövvələri bir çox fərqli coğrafiyalarda yerli və milli imkanlarla istehsal edilən silah sistemləri vasitəsilə öz üzərinə götürdüyü dəstək misiyasını şərəflə yerinə yetirir. Türkiyə istehsalı silah sistemləri vasitəsilə Azərbaycanlı qardaşlarımızın öz torpaqlarını azad etməsi də buna ən bariz nümunədir. Qəhrəman Azərbaycan ordusu vətən hərəkatını uğurla icra edərək Qarabağı Ermənistan zülmündən qurtardı. Nazir bildirib ki, Türkiyənin yerli və milli silah sistemləri bugün bütün dünyanın diqqət mərkəzindədir.